Amiye salam dostlar, kanalımıza ve videomuza hoş gelmişsiniz. Bugünlerim göğsünlerin yerini temizleyici, içine kalça koyacak ki hava önce soğuyor. Biraz hiss olsun yerleri. Sonra biraz yuvada değişiklik eləmişim, penceresini değişmişim, ışık eləmişim içeri. Bu şişe de buradan çıkan şişe her video demişim, ona göre çok ondan danışmam. Buranı təmizlədim, sonra burada daşları bura koydum, plaşın kimi elədim. Çünkü buranı qəfəs eləyəcəm ben bura kimi, setka alıb, üstünü bağlayacağım. Burada cütlər olacaq, o damda yuvada da uçanları saxlayacağım dediğim kimi. Neyse ona çok girmeyeyim, buradan belə çıxıram, buranı bir təmizləmişim. Bu da doğuşanların yuvasıdır, bu yuva. Bunu da bəlkə buradan koydum. Belki buradan koydum. Doğuşanlar da kışta orada saxlama düzeldiğinden sonra. Neyse. Işıq belə deyil. İçeride de var. Bunu özüm düzeltmişim. İndi gündüz diye bilinmir. Neyse bu pencereni değiştim. O bir setkanı çıxarttım. Yerine belə qapı düzelttim. Sonra bunu açıq. Yuxarı sonra bunu düzeltmişim. Göğertinler belə bulaşdırıblar. İndi buranı təmizləyəcəm, onu da çəkəcəm. Suyların. Sonra yem qablarında yemlər də var. Göğertinler belə. İşığım bir də buradadır. Hələ bir şey uzatdım. Burada işığım birini qoşdum. Sonra o tərəfdən də birini qoşaram. Sonra da bir şey birini elə eləyərəm. Buranın qəfəs eləyəndən sonra bu çölü. Bura ayrıca lamışka da çəkəcəm. İşıq. Yəni buranı gözəliyəcəm. Sonra bu divar belə də burasına əhəng olur. Əhəng deyirlər də. Ondan alacağım. Ondan vuracağım. Üstündən də bəlkə kreska vurdum. Yəni belə eləmək işim var. Topşumuz da buradadır. Məhsul tərəfdə. Neyse, indi mən hər şeyi gətirim bura, ondan sonra videoya başlaya bilərik. Xalçam, bunu tapa bildim, o birisini tapacağım, birinci yerini təmizləyəcəm. Yerində belə bir şey var, bunu təmizləyirəm. Köhnə yerini də dünən təmizlədim, qoydum ki, lazım onun içine göğərçinlərimi qoya bilim də. Qafada belə bir şey, tam yaxşı çıxmayıb, mən bunu arada yenə söküb təzdən düzəltsəm. Bu yerlərin böyle qazıyıram, sonra süpürcəm. Göğərçinlərə önəm verirəm, yəni mən. Bütün heyvanlarıma önəm verirəm. İstəmirəm ki, soyuq olsun, bunlar üşüsünlər. Düş onun üstünə. Gedir minişirlər, yəni minir ya ancaq onun böyününə. Neyse, videonu saxlayayım. Başlayalım yine. Dostlar, təmizlədim, təmizlədim deyəndə deyəs nə tər təmizlənib. Bu yapışıb qalıb bura, indi də su vurmaq istəmirəm ki, soyuqda hava. Bunu ancaq mən isti havalarda eləyə bilərəm. Xəstələnməsinlər deyə üzdən təmizlədim. Xalça da bura bu balacanı qoydum. İndi böyüyündə bu bəlkə divarına, bu divar deyəndə böyrünə vurdum. Bu böyrünə gerek yoxdur, çünkü çöldən bu bir böyründən lambrin vurmuşam. Bu böyrünə vuraram xalçanı, altını təmiz belə sərə bilərəm, hər tərəfli. Sonra içində durmağa yer eləmişəm ki, dursunlar. Göğərçinlər haradasa çıxıb durmağa sevirlər də yerdə, deyən bunlar. Bu pavilinlə çəkildiyin otağı buradır, bununla... Bu qaranın otağı buradır. Orada da ancaq belə çox təhdüklər dayanır, tək olanlar. Bunlar burada dayanır. Belə bir şey bu. Göy də buradadır. Onun adı bildiyiniz kimi göydür. Göy qoymuşuq. Belədir, bunlar burada. Bu dişi də erkək olsaydı əgər mən bunu bu göğərçindən üstə vurmaq istəyirdim. Çünki bir dəqiqə. Onun da ayağı tüklüdür, böyle bir şeydir, boyunları çil kimi, quyruqlar göy.
Amma dişi çıxdı. Eybi yoxdur. Bildiniz kimi bundan bunların bir dənə yumurtası vardı. O yumurta çıxmadı, fal çıxdı, qırıldı elədi nəsə. Sonra bu göyərçindən də bunun iki dənə balası vardı. Onlar soyuq idi. Qalmadılar, öldülər. Əslində mən gördüm qarınları ağlayıb, amma prosto onlar da çox körpüydülər, dərman zad vermək olmazdı. Dedim, düzələrlər, amma düzəlmədilər, öldülər. Nə qaraq da çarə olmadı, eybi yoxdur. Gələn dəfə yenə balılar çıxar. İşığa belə baxıram. Axşam daha güclü olur, indi gündüzü deyə elə bilinmir. Axşam da videosun çəkərəm belə. Yaxşı durur, hə. Nəsə, az danışıq, biraz işə başlayaq. Yenə gedim o xalçaları tapım çıxardım. Ondan sonra yenə başlayarıq videoya. Belə bir dənə xalça tapdım, cücələrin xalçası idi. Bu yumuram, bulaşıq dadca. Qurumayacaq deyə yumuram. Amma süpürgəmlə təmizlədim də. Yəni, çox bulaşıq deyil. O qalanı da indi təmizləyəcəm. Belə. Elə-belə şeydir, təhdik var. Bunu indi yerləşdirəcəm. Görün. Dostlar, belə iki yerə qatladım. Qoydum bura. Bu balaca xalçanı da o tərəf çatmadı, ora qoydum. Belə bir şey etdim. Bu yumağın biraz bəri çəkildi. Baxaq. İndi su qablarını da doldurum. Gətirib qoyum. Bura yerlərinə. Dostlar, yağış da başladı. Belə çiskinli yer. Yəni görmür. Suylarını da doldurdum belə. Olan suylarını da verim. İndi 17 dənə göyərçinimiz var. Belə. Yeməkləri var, hər şeyləri var. Amma acıda indi yemək gətsəm, o yeməklərini gətirəm. Daha yağışdı deyə bura qədər çəkəmirəm. Qısa-qısa çəkirəm. Arpaları götürüm. Yeməklərini də gətirdim. Bura bir dənə də o qapı açılandı öz-özündən ötürü elə bir şey eləmək işim var. Buraya işim qutardı, buranı da bağlayayım. Nəysə, bugünlük bu qədər dostlar. Sağ olun, kanala abunə olun, videoları beğenməyi unutmayın.